Hər kəsi salamlayıram, dəyərli izləyicilərimiz. Topçu Dekorda bildiyiniz kimi məhsullar hər biri kvass qumudur, üz qatı, keyfiyyətli məhsullardır. Çox sual verirlər ki, digər məhsullar yəni sizdən bahadır, ucuzdur. Yəni bizim məhsullar həm keyfiyyətcə, həm qiymətcə digər məhsulların hər birindən üstündür. Çünki məhsullarımız Azərbaycanda kvass qumu ilə üzlənir, üz qatı kvass qumudur. Məhsulumuz keyfiyyətsiz olsa, Azərbaycanın hər bir yanına müştərilərimiz almaz. Hətta Gürcüstanda belə fəaliyyət göstəririk, satışlarımız gedir. Çünki məhsulumuz kvass qumudur, həm ölkə xaricində, həm ölkə daxilində yüksək səviyyədə istifadə olunur. Bax buna görə də Biləsuvar filialımızda da istənilən sayda məhsullarımız var. Biləsuvarda kimsə desə ki, bu məhsuldan başqa digər yerdə məhsul satılır, bu keyfiyyətdə yalan söhbətdir. Yalnız Tops Dekorun filialıdır, Zirvə marketin yanında. Orada fəaliyyət göstəririk. Yəni həm Biləsuvar filialından, həm zavodun özündən bizimlə əlaqə saxlayıb məhsulları topdan qiymət. Bax gördüyünüz kimi 20-li 22 kitabdır. 5 manat 50 qəpiyə. Yəni 5 manat 50 qəpiyə bu topdandır. Zavoddan çıxış qiymətidir. Biz müştəriyə təqdim edirik, əziz müştərilərimiz. Həm keyfiyyətdəki 100%li qarantiyası ilə var. Əlaqə saxlayın, həm işçilik də bizdə mümkündür. Sağ olun, təşəkkürlər.